Diplomatik mənbələrin məlumatına görə Ermənistan ATƏT-in Ukraynadakı xüsusi monitoring missiyasının daha bir il uzadılmasına əngəl törətməyə çalışıb. Əgər İrəvanın Kiyevə qarşı bu cəhdi baş tutsaydı, 100 milyon avrodan çox büdcəsi olan və mindən çox əməkdaşın iştirak etdiyi missiya sabahdan fəaliyyətini dayandıra bilərdi. Ermənistanın bu destruktiv addımı ATƏT və Ukraynada haqlı narahatlıq və narazılıq doğurub. Çünki missiyanın fəaliyyətini məhz indi Donbasda hərbi vəziyyətin gərginləşdiyi və tərəflər arasında toqquşma ehtimalının artdığı bir vaxtda dayandırması çətin vəziyyət yarada bilərdi. Amma bu dəfə də Ermənistanın beynəlxalq təşkilatlarda ciddi nüfuzu olmadığı sübuta yetdi. Missiyanın büdcəsi və mandatı təsdiqləndi. Ermənistan həmişə kimi geri addım atmalı oldu. Ümumiyyətlə, biz əgər Ermənistan kütləvi informasiya vasitələrinə son günlər nəzər yetirsək, görmüş olarıq ki, orada kifayət qədər ciddi şəkildə həm Minsk qrupun fəaliyyəti, həm də ki, ATƏT-in fəaliyyəti tənqid edilməkdədir. Digər məqam bu Ermənistanın və ermənilərin özlərinin siyasi demək məqsədləri ilə bağlıdır ki, 44 günlük müharibədə Azərbaycana dəstək olan, beynəlxalq ədalət və beynəlxalq hüququn yanında olan Ukraynaya, Ukraynadan belə acıq çıxmaq istəyirlər öz aləmlərində təbii ki. Bu Ermənistanın ilk belə sabotajı deyil və indiyədək dəfələrlə ATƏT və digər beynəlxalq təşkilatlara münasibətdə bu cür şantaja əl atıb. Hələ 2016-cı ildə Özbəkistan və Qırğızstanda layihə koordinatorlarının fəaliyyətinin dayandırılmasına istiqamətləndirilən addımlar atmışdı. O cümlədən ümumilikdə Rusiya-Ukrayna arasında olan münaqişələrin monitoring aparan qrupların, o cümlədən ATƏT-in ümumilikdə büdcəsinin bloklanmasını həyata keçirmişdi. Digər bir tərəfdən bütün dünya bəşəriyyətdə bugün tuğyan edən COVID-19-dan bağlı beynəlxalq çağırışlara və COVID-19-a qarşı mübarizə tədbirlərinin birgə fəaliyyətinin həyata keçirilməsinlə bağlı çağırışların hər birinə hər zaman qarşı çıxmışdır. Nəyə görə? Çünki bu çağırışları edən Azərbaycan olmuşdur. Lakin bütün istiqamətlərdə bu sabotaj və destruktiv siyasət iflasa uğrayır. Rəsmi İrəvan başladığı heç bir siyasi kampaniyanı sona dək çatdıra bilmir. Buna onun nə nüfuzu, nə hörməti, nə də resursları imkan verir.